ədalətli təqdim edir. Salam, mərhaba, Tıbıskaya, hörmət tamaşaçılar, hörmət izləyicilərimiz. Bu günləri mən Xırdalandayam. Bəli, Xırdalana gəlməyimə səbəb var. Əlbəttə ki, meyxana sənətində izini və sözünü qoymuş şair Qəzərxan və meyxana çempionu Aydın Xırdalanlının ocağına gəldim, dəyərli dostlar. Maraqlı çəkişimiz var, izləməyə davam edin. Əvvələ xoş gəlmişsiniz, oğlum. Mənim oğlumu yadınıza saldığınıza görə çox sağ olun. Əvvəlcə də minnətdarlığımı bildirirəm sizə. Mən Quliyeva Pişəxanım, İsmail qızı, Aydın Xırdalanının anasıyam. Aydın mənim ilk evladımdır. Məni ilk dəfə ana eləyən, ana sözü deyən Aydın olub. Bir dənə neçə evladınız var? 4 evladım var, 1 qızım var, 3 oğlum var. Allah can sağlığı versin sizə, bibi. Bibi, bilirsiniz ki, Aydın elə bir şair olub ki, elə bir qəzəlxan olub ki, nəinki Xırdalanda, ümumən Azərbaycanda tanındı. Onun uşaqlığından istərdik ki, yəni danışasız. Yəni uşaqlıqdan bu sözə, evet, sənətə. Uşaqlıqdan biraz vaxt çox danışmışıq. İndi biraz maz yenə danışaram da. O çox yaxşı oxuyurdu dərslərini. Mən heç Aydını fikirləşmirdim ki, bir meyxanaçı kimi, qəzəlxan kimi görəcəyəm. Mən o fikirləşirdim ki, yaxşı oxuyur, bəlkə onu yaxşı bir fakültəyə girsin, universitetə, Azada girsin, belə hüquqa fikrim var idi ki, oxusun. Amma nədənsə birdən-birə dini seçdi Aydın. Birinci dəfə dini seçdi Aydın. Məscidə getdi, ərəb dili öyrəndi. Orada Sənət Universitetdə yaxın idi. O dini universitetə. Ora gedirdi, gəlirdi, heç oxum, qəbul olmamışdan da. Yaxşı belə dini uşaqlarla, yaxşı Təzəpirdəki din xadimləri ilə, dindarlarla çox-çox görüşürdü. Nəsə elə fikri var idi ki, elə dindar olsun. Bunu sizə anladam şifahi, məncə sözmə yox ehtiyac izahi, nə qərbə dinlər yarattı ilahi, İslam özü dindir axırıncıdır, İslam özü dindir axırıncıdır, qabiyyəmiz dindir axırıncıdır. Çoxlu Seyid Əzimi oxuyurdu, Vahidin qəzəllərini sonralardan oxudu, həmişə Füzuli başının üstündə idi. Füzulinin kitabları, Nizamin kitabları, başının üstündə olur. Bu kitablar gördüm burada. Bura Aydının öz otağıdır da. Bu iş otağıdır. İş otağı. Bura yoldaşları, dostları gəldi. Orada uzanırdı. Mən də heç qoymuram o çarpayın tərpəsindən yerlərinə. Burada geyinirdi. Toya gedəndə, uşaqlar gələndə. Ora onun üçün güzgüzatda qoyduq. Bir neçə yaşında rəhmətə getdi? Aydın 2019, 32, 42 yaşında. 42 yaşında. 42 yaşında. Yəqin dostları dediniz ki, gəlirdilər. Ən çox dostlarından kimlər ünsiyyətdə idi, kimlər gəlirdi? Rəşad gəlirdi. Lap əvvəllər Namiq Qaraçuxur çox gəlib bizə. Burada onlar məsələn oturublar, yazıblar, eləyiblər. Toya bir yerdə gediblər. Mən əvvəlcə bu qarşıqdısın ağma, indi də aydın çıxıbdı qabağma. Vəziyyəti gərgindi, axırıncı deyil. Vəziyyəti gərgindi, axırıncı deyil. Qafiye hindi axırıncıdır, qafiye hindi axırıncıdır. Mən meydanıma nahaq uşaq salmışam, o qərdə şairlərə ax salmışam. Nə qərdə şairi qasaq salmışam, bu da didərgindi axırıncıdır, bu da didərgindi axırıncıdır. Qafiyemiz indi axırıncıdır, qafiyemiz indi axırıncıdır. Sorular nəsə Namiq görür. Şovunu seçdi. Hətta Namiq lap burada, Namiq Qaraçuxur lap burada qalıb da. Qalıb da. Lap elə gecə yox, gündüz məsəl üçün dincəlib də, eləyib də, sonra axşam birləşib də, toya gediblər. Hətta o Azramada Fatimə Zəhranın anadan mövludu keçirilirdi. Hə, onlar burada mən onları yola saldım, palbarlarını izadı, belə də sahmana saldım, elədim, qoşurdular bir-birinə, oraya içində yazdılar yaxşı bir də. Şehir kitasında getdilər. O elə var YouTube-da. Zəhv elə bir qafiyə yadımdan birdən-birə çıxdı. Yəni, bir Qaraçuxur Namiqlə çox olurdu toylarda. Hə, çox olurdu. Hə, əvvəl-əvvəl laf çox olurdu. Çünki Namiq bura çox gəlirdi. Dəşə bir dəfə məktəbdə Aydın digərsində birinci yerə çıxandan sonra məktəbdə onunla görüş keçirildi bizim orta məktəbdə. Aydın özü utandı, deyir ki, mən müəllimlərin qabağında mən meyxana deyəməyə utanıram. Müəllimlərimin qabağında Namiq apardı.
Hə, Namiq apardı. Bir dəfə mədəniyyət evində keçiriləndə elə bir şey, Akif vardı, bir dənə Rusiyadan gəlmişdi oğlan, onu apardı. Özü elə bir ki, o elə bir xasiyyəti var idi ki, onu özünü elə bir ki, belə gözə soxmaz, dərsdə də elə idi. Müəllimlər deyirdi ki, hamısından yaxşı bilir, amma ki, özünü göstərmir. Özünü göstərmirdi. O ədəbiyyat imtihanında o vaxt inşa yazırdılar da. Ədəbiyyat müəllimi xırdalanlı idi, deyir, keçdim ona, Nazlı müəllim vardı, rəhmətli idi, getdim ona deyir, kömək eləməyə ki, Nəsimidən idi, deyir, inşa. Getdim, deyir, kömək eləyim, gördüm, aydın Nəsimin elə yazır ki, heç o kömək eləyər, mən ona yoxdur. Elə gözəl yazır, dedim, aydın, nəsə varındı yazırsan, dedi, o elə Nazlı müəllim, özüm yazıram elə şey. Bir tələbələr yetişdirirdi mi? Yəni... Olurdu mu yanına gələnlər? Meyxanaya ümumiyyətlə heç mənim öz fikrim də elədir, bəlkə hamı da bunu təsdiqlə. Meyxanaya tələbə yetişdirmək olmaz, özü Düz də deyirdi. Ki, meyxanaya kim gəlirdi? Bədaətən, Allahın vergisidir. Hə, ümumiyyətlə deyirdi ki, ay bala, git özvə bir seçkinlə, git oxu ginlə. Meyxana ilə belə söz demək döyürə, sənlə get ədəbiyyat öyrən, bir Bəli. Şairləri tanı, elə, sonra gəlsən, mütaləsiz. Özün gəldi ki, meyxana demək, sən onları oxuyandan sonra özün deyə biləcəksən də, hətta mən neçə dəfə görmüşəm, aydın məsləhət görüb ki, git başqa yerə, üstə gir ginə, oxu ginə, oxumamış gəlmişsən, 7-ci sinifi, kutab 8-ci, mən meyxana demək istəyirəm. Sən bu yazıçıları, şairləri tanımayandan sonra, Füzulin bir tanı oxumayandan sonra, qəzəlini bilməyəndən sonra, sənə meyxana deyə bilərsən, ay qardaş, get oradan. 2001-dən qabaq da çox gedib, 95-94, mən indi bu dağa bir kaset gətizdirmişəm. İndi o şey, əvvəlki videolara gedir də, indi gözləyirəm, özünüzün var, oğlum qoşsun vaxtı yoxdur. Qoşsun onu Vüqarla, Maştağalı Vüqarla orada deyib. Məncə o 95-ci ildə olmalıdır. 95-ci. Belə bir qafiyə demişlər orada. Şəhəri basıb, su xəbəri yoxdur, dərbəladır bu, xəbəri yoxdur. Yoxdur. Və YouTube-da zaten yoxdur. İndi mən onu gətirdirmişəm. Oğlan deyib ki, axırdadır da. Yani. İndi mən o hissəsini istəyirəm, köçürdürəm. İstəmişlər, əvvəl qadınlar zatlar var. Yoxdur. Həyətdə zatda oynayıb, mən deyək ki, özünüzdən başqa belə heç kəs özüm bax gələndə. İndi mən onu köçürdürəcəm, verəcəm qoysunlar. YouTube-a yerləşdirirsin. Yerləşdirsin. Əla bilir. Onu etsək daha da yaxşı olar. Çünki tarixdir də, yəni bu tarixdə qalmalıdır. 95-94 illərdə Aydının dedikləri biri sən oğlum, niyə görə çox belə... meydana çıxmadı. O vaxt yaxı belə YouTube yox idi, telefon yox idi. Bunlar hamısı dediyi qalırdı toyda. Bəli. Mən heç məsəl üçün şəxsən mən Aydını heç tərifləyə bilmirdim, heç tərifləmirdim də. Çünki mən özümün çox xoşum gəlmirdi də. Dedim olsun meyxana əlavə bir sənət kimi də bir yerə gedəndə bir iki kəlmə deyinə. Onun çoxdur elə çikası, burası onlar qalır toylarda. O birinci dəfə mən Aydın təzə dəfə onda ama çıxmışdı digərsinə. Alim Qasımovla bir mikroyonda bir şey var, şalı vardı. Orada onlar musiqali meyxana demişdi, musiqili. Alim Qasımov seyqə oxumuşdu, demişdi, Aydın bunu dalıcan nəsə deyə bilərsən, demişdən deyərəm. Sonra onlar nə qədər elədilər Aydın gəli. O toyyəsi vermədi qaseti. Həmizlə, belə meyxanalar orada batır, gedir də. Belə meyxanaları onun batdı, getdi. Sonra indikilər, məsəl üçün, belədir ki, onlar ki, telefondan çəkirlər, YouTube-a yerləşdirirlər. Aydın çoxdur. Bütün, nə bilim, Bakın kəhblərində, nə bilim, nə indi kimin ki, ürəyi bir şey olur, götürür, qoydurur YouTube-a. Bibi, onu düz vurguladınız. Mən özüm əslən Fatımaylıyam, Fatımay kəndində qalıram. Orada Aydın qardaşımızla Namiq Qaraçıxurlu bir dəfə 98-ci ildə səhv etmirəmsə, ya 99-cu ildə gözəl bir toyda oldular. Yəni, bir möhtəşəm toy keçdi və
onların ikisinin dediği orada meyxanalar dillər əzbəri oldu. Mən onu qulaq asmışam. Özüm də həmən toyda canlı şahid olmuşam, onu düz vurguladınız. Yəni, indi o həmən kasetləri çıxardıb, üzlərindən YouTube'a yerləşdirmək lazımdır həmən videoları. Çünki yəni, tarixdə bu sənətkarlar, bu şairlər qalmalıdır. Yəni, elə bir şair idi ki, Azərbaycanımızı tanıdırdı. Allah rəhmət eləsin. Yəni, biz gurur duyuruq Aydın qardaşımızla. Və bir sualım da var. Yəqin əruz janrını biz bilirik ki, Aydın qardaşımız çox mükəmməl bilirdi. Və yəni yazdıqları əl yazmalar da yəqin ki, əl yazmalarından var da hal-hazırda evdə. Bəli, evdə var. Onu verdim Pünhana, kitab çıxartdı da. Bəli. Aydın kitabını çıxartdı. Çıxartdı, bəli. Veysanlara düşdümü çıxartdı. Onları özü köçürmüşdü. Hələ bir ürəyinə dammışdı da şahımın ki, qalmayacaq. Tələm tələsik onları dəftər aldı, köçürdü. Şəhərləri var Aydının. Bax, həmən o klokda Füzulinin şəhərləridir. Var. Bəli, əsərlərin şəhərləri. Mən də maraqlanmam, görüm ki, o şəhərləri kitab kimi çıxartmaq olur, yoxsa yox. Mən istəyirdim ki, o Aydın toylarda elə meyxanalar görürəm ki, YouTube-da. Bəli. O dalbadal kupletlər deyir. Bəli, bəli. Hə, o yerləşdirmək olardı bəli, da kitaba. Olar, olar. Hə, mən istəyirdim elə olsun. Bir də istəyirdim orada elə bir bölümü olsun ki, yazsınlar Aydın din haqqında. Bəli. Hə, din haqqında dediklərini istəyirdim. Hə, bölmə bölmə olsun. Bölmə bölmə istəyirdim. Məsəl üçün, Aydında tənqidi yanıtmaçları var Aydının. Tənqidi qopacaqdır hələ çox zəlzələlər düşəcək can. Belə çoxdur da onda eləncək şeylər. Qorx var idi qəzəli. Onları məsəl üçün hiss istəyirdim mən. Məsəl üçün... Yəni, qarışıq formada olmaq. Qarışıq formada olmasın. Əlavə də istəyirdim bir bölmə olsun ki, toylara getdikləri, orada bədahətən dediklərini istəyirdim. Nəsə də özüm biraz baxıram, indi belə bir sual var, belə danışanda çox ağlamaq tutmur məni. Ancaq özüm götürürəm axşam o hissələrə baxıram, ağlayıram, yaza bilmirəm. İstəyirəm dediklərini yazam. Yazmışam, bir xeyli yazmışam. Kiril əlifbasından yazmışam da, mən kirillə bilirəm. Belə də bilirəm, biraz yazanda səhv yazıram hərfləri. Onları mən yazmışam əlavə. Mən elə istəyirdim onun kitabı belə bir qalın bir cilddə çıxsın. Nəsə alınmadı da, gərək biraz maddiyyat çox olsun da. İnşallah, bəlkə də yəni, indi bizi eşidən insanlar olacaq. Bizim dostlarımız, dəyərli qardaşlarımız yəqin eşidəcəklər bizi. Yəni, onun kitabın ikinci hissəsini yəni, inşallah ki, bıraxmaq olar. İkinci tirajı bıraxdılar. Olar. İkinci, bir əvvəl min tiraj. Oldu. Sonra da indidir bıraxırıq min tiraj. Hələ o formada. Mən deyirəm, bəs mən axı belə istədim olsun. Gələn dəfə eləyəsən. İş bu gələn dəfə mənim ömrümü zamına götürməmişəm ki. Çünki mən yazmışam onları, mən otururam. YouTube-da dedikcə, çətindir də, o deyir, bəli. Yazıram, o deyir, yazıram, çaşa bilərəm. İstəyirəm ki, belə əruz bilən adam olsun. Düzdür. Sındırmasın əruz. Bəli, bəli. Bibi, Aydın qardaşımızın yadda qalan qafiyələrindən, indi meyxanaya qulaq asmışsınız da, yəqin ki, yəni siz də bilərsiniz. Yadda qalan qafiyələrindən, meyxanlarından varmı, yəni sizdə qalırmı yadda ki, məsələn, hansı meyxanları? O, var, var, deyir. 5 barmağı necə deyir, saydın. Çox var, deyir, vəfasız şeydənsə, dostdansa, vəfalı köpək yaxşıdır. Bax, belə bir, belə bir qar. Əzbər, başqa vaxtı deyirəm, amma indi birdən-birə yadımlanacaq. Bəndəliyin şərti itayətdir var. Bir kasıbın varsa sınıq maşını taksi qoyub sürsə cinayətdir. Bəvəncək var meyxanaları. Onları əvvəlcə elə bir günə ki, deyib toylarda, az hissələrdə deyib. Sonra gəlib biraz üstündə işləyib, məsələn, çox aldım. Yaddaşım yaxşıdır, yaxşı bilirəm. Birdən sual verəndə... Bibican, biz digərsini yəqin xatırlayırsınız da. Yəni, o yarışmaya qoşulması necə oldu yəni? Bu təbiyyətdə dəniz dalğasıdır, çay səsidir. Ən şirin səs ananın çaldığı lay lay səsidir. Mənə etmişdi müqəddəs bu səda musiqini. Mənə etmişdi müqəddəs bu səda musiqini.
yarışmaya koşulması Aynes TV'den söylediler de. Teşekkürler. Hə, belə ki, bəs belə bir yarışma gedir meyxanatçılar arasında. Bilmirəm, neçə yüz nəfər meyxanatçısa yazmışdı, gedmişdi, orada demişdilər. Onların arasından nə qədər seçilmişdi. Sonra bunlar yarışdılar. Onlar, məsəlçə, onları götürməmişdilər. Çox meyxanatçı gedmişdi. Hə, yarışması yazdı. Seçimlər olmuşdu da. Seçimlərdən Aydın qardaşımız seçildi və sonra çempion oldu. Hə, o qafiyyəndə yadıma düşdü. Bir vaxt ərvə baxdın Aydın, 5 barmağı, 14 dənə də oynağı saydın. Ya Rəbbi huzurunda şəhadət verin Aydın. Və bu adı var. Gözəl kəlmələr var. Gözəl kəlmələr var. Biz övladların, 4 övladın oldu da. Bəli, bəli. Obro evladlar da yani bu şeiriyata marağı var mı yoksa? Yok, onların şeiriyata marağı olmayıb. Biraz balacasının var idi. O da elə necə öbürlərə Aydın cavab verirdi. Buna da onları Aydın ikisini də qardaşlarının ərəb dili öyrətdi. Ki siz namaz qılmalısınız, ərəb dilini öyrətdi onlara. Yaxtlarında qalıb, ikinci oğlum indi elə dindardır, yaxşı da bilir dini. Dindarlıq belə şey eləmir, ancaq ki, bilir də, ərəb yazılarını tanıyır. Hətta mən özüm də istəyirdim ki, yaşım çoxdur, 60 yaşından biraz qaba. Deyirdim ki, aydın mənə öyrət də ərəb dilini, deyirəm, gedəcəm qadınlarla oxumağa. Deyir, gəl elə otur, mən öyrədim sənə də, bir də əziyyət düşəcəksən, gördüm yox, öyrənə bilmirəm. Dəftər aldım, qələm aldım, gördüm, yox, çətindir ərəb dilini. Bizdən ərəb dilini mükəmməl bilir də, yəni qardaşım. Bəli, indi demirəm, tərcümə zad belə yox, ancaq ərəb dilində qəşəng yazırdı. Daşı elə vaxt olmuşdu, mən öydə gördüm ki, ərəb dilində yazıb qoyub bir şey. Meçid təzə açılanda Aydın meçiddə həmi namazları, onu sərsübdən, özü işləyirdi meçiddə o. Ha, işləmişdim bir bilir. Mən işlətdim ki, azanı səsləndirirmiş meçiddə. İnsta girəndən sonra o meçiddə işlədi. Axşam gəlirdi dərsdən, gəlirdi. Orada da bütün günü o kitab oxuyurdu. Bir dən orada qadın var, xadimə, indi də işləyir bəni uşağıdım da. O deyirdi, haçan girirəm içəri, sər-sər işə gəlirəm, bu Aydın kitab oxuyur, ay Aydın bəsdir, gözlərim şişib, ved yad. Yetmiş neçə dənə dini kitab elə meçidə o verdi. Özündə də qaldı bir o qədər, özündə nə qədər bahalı kitabları var onun evdə verib, qardaşına verib. O dini həmişə oradan oxuyurdu, bütün imamların həyatı, nə bilim, nə. Kim gəlirdi, dostlarına verirdi, axırdı, biraz başqalarını saxladı. Bu son zamanlar səhhətində problem yarandı, yoxsa problem var idi? Hə, biraz 96-cı il olardı, institutda təzə girən vaxtlarda. Aydın onda sarılıq gətirdi. Sarılıq oldu. Sarılıq gətirdi. Sonra özünü gözləmədi. Hə, elə gedirdi də, deyirəm, onda da toylara. Hə, toydakı meyxana olanda özünüz bilirsiniz. Gecə-gecə başlayır. Sıxlıq, isti, tərliyirdi. Gəlirdi, inan, belə suxasan paltarlar, su çıxırdı. Dedim, olmaz da belənçi. Fikir vermədi, vermədi. Qara ciyərini körladı. Qara ciyərini. Hə, o hətta istədi, aydın həcə gitsin. O vaxtı, bilmirəm, düzsəndir, bilərsən, bu keçirdilər həkimlərdən də, sağlam ruhiyyatın olmalı idi. Aydın getdi, İran İslam klinikasından keçdi, orada bir ülviyyə var idi, deyəsən, adı infeksiyonist idi. Gördüm, evimizin nömrəsini alıb mənə zəng edib evə ki, və siz çox xoşbaxt anasız ki, deyirəm, niyə? Deyir ki, bu xəstəlik düzdür, hepatit C çıxdı aydında. Ancaq bu xəstəlik bilmək olmur, gizlin işləyir. Ancaq aydında şükür ki, tez bildiniz də ki, bir gələrdiniz bura. Mən getdim ora, dedi, bəs onu göndərmək olmaz belə vəziyyətdə İrana. Sonra
Hatta orada bir tezap hürmətində Nurxanlı vardı, Cəbrail Bəkir. Cəbrail Bəkir. O bizə gəlib, 2-3 dəfə gəlib Aydına dəyib ki, gedik, malicə elətdirim səni. Məsələ deyirdi ki, yox eşi, keçər gedər, keçər gedər, istəmirdi. Bəlkə də malicə olunsaydı, bibi, yəni sağlamlığa tez qovuşardı da. İstəmədi oğlum, bilsən necə Aydının xəsiyyəti. Aydın deyirdi ki, mən... Minnət götürmürəm heç kəsinə. Kimsə mənə aparsın, mənə bax, Quran aldılsın. Deyirdi ki, mən istəmirəm imama, mənə kimsə xalxın uşaqlarının puluna mən malicə olmam. Xalxın çubaqlarının çürəyib. Necə mart gedirdi Rusiya üçün. Soğuğun altında durur, bax, Quran aldılsın, belə deyirdi. Uşaqlar üçün çürəyib pulu qazanır. Gətir mənim üçün, aydın üçün pul yoxdur. Bu nə demək? Mən sonra görə onlardan asılı vəziyyətdə yaşayım. Kimyarda gördüm 70 dəfə başayım ki, mənim üçün sağaldımsam mən. Allaha verirsem borçluyam. Arda qırılar, qırılar. Gönlünüzə vicdanlı insan olur. Vallahi bak, o 2001'dən sonra bir də digəlsin oldu. Mən aha, yadıma gəlir bir burada. Bir də digəlsin. Deyəsən 2006 idi belənçiyinə. O digəlsin, ya 2007 idi. Yaşad gəl orada, Kərim. Ağa Kərim hamısı oradaydı. Orada, onda əvvəl digəsində SMS yox idi. Yox idi, bəli. Ha, o digəsində isə Rusiyadan bura SMS göndərmək mümkün deyildi də. Yalnız ölkə daxilində olmalı idi. Ancaq ölkə daxil olmalı idi. Oradan oğlan üçün, oğlanı da səhv eləmirəm, adı vacib idi. Neydi, oğlan belə bir adı var idi. Onun üçün pul göndərdi. Dedi ona bir də belə şey eləmə. Sən ora nüfuq edmirsən, gedmirsən ki, mənim üçün durub Azərbaycanə səs vurasan. Soğudun, getsən meyvə ilə satırsan, neynirsən, nə işləyirsən. Göndərmə mənim üçün pul. Heç vurmuram da bu pulu. Göndərmə. Mən özüm üçün səs niyə vurmalıyam? Mənim cəmat söyləsində. Deyir, yox, buradan göndür, buradakilər istəyir. Deyir, şu istəyir, qoy istəsin. Mənim üçün bura öyrənçi şey, bir də elə şey eləməklə. Bibi, onu düz vurguladınız ki, SMS-lə olan yarışmada sözə və qələmə qiymət olmur çox da. Yəni, orada məsələn, əgər mənim pulum varsa, mən SMS vururamsa, mən qalib gəlirəm. Amma meyxana o demək deyil. Yəni, yəni yarışmaları mən də izləyirəm. Yəni, yarışmada əslən yəni, SMS olmamalıdır. Çünki orada sözə, qələmə qiyməti var. Yəni, sözü güclü olan, yəni, təbii güclü olan meyxananı deyəcək və xalq onu seçəcək və orada münsiflər heyəti olur. Mən Aydın qardaşımızın birinci də gəlsinini izləyirdim. Yəni, orada münsiflər heyəti, özdə münsiflər heyətində də elə bir şəxsiyyətlər əyləşmişdi ki, əslən yəni, sözə qiymət verən insanlar və onu da yəni, bildilər ki, kim seçildi. Yəni, bu sözü qüvvətli bir insan seçildi. Onun yerdə onu düz vuradınız ki, bibi, yəni, SMS-lə olan bir yarışma xalq tərəfindən bəyənilmiş. Düz deyirsiniz onu. Mən özəçi şəxsən heç onu xoşlamırdım ki, özü də heç bir qram, bax, onun bir qram marağı yox idi ki, mən maşınudum. And olsun Allah, deyir, mən içinə istəmirəm. Neymə gərək deyir, mən maşınudum. Bir dünya malına vurğunlu insan deyildi. Yəni, heç vurğun, şey, bir böyle. Qram, bax, gəlirdi toydan. Köfəyini də qoyursun, onun da deyir, ki, nə istəyirsən elə xərişdə. Bax, qardaşlarını kömək elədi atasına, laf, elədi yox, paşa şo evləndirdi. Elə deyirdi atasına, sən işləmə ilə, otur evdə. Mən iş eləm. Bir dəxə məni o gözünə qoymurdu. O girib bacımı yoxsuna, deyir, mamadan küsmüşəm. Dedim, vəkət deyirlər, çox ağlayırsan ona görə. Gedirəm haçan, öyüdə olmur. Mən amma heç sənəyə əslində gedmirəm. Oğluya danışıram, deyir ki, o tərsinə deyib də, deyir, haçan ağam. Anamın üçün heç yerə gedmirəm. Nə yasa gedirəm, nə toy heç dayı. Toy paltarlarımı da hamısını tulladım, getdi. Toy dayı getdi, yasa da gedmirəm. Hamısı bilir. Oğla deyir, hara gedirəyəsə, o şuları sənə deyirəm ki, mən heç aydın asıl heç yerə gedirəm. Uşağı oynatmağa, adını qoymuşam. Hə, adını qoymuşsunuz bir də. Qardaşının evladıdır. Hə, axırıncı toy elə onun üçün elədi, martın 9-unda. O 7-sidir, o şəkil orada çəkdirdi. Axırıncı o toy elədi, elə bir daha o köməklik elədi bizə. Elə bir axırıncısı yoxdur. Hər işimi o düzürdü, qoşurdu, uşaq qardaşlarına kömək edirdi.
Bir gün mən o gözün yummaz deyir. Uşaqlar da həmişə deyirdilər ki, da sizi laf çox istəyir. Atasından da çox sən istəyir. Bebi, hər zaman oradan da bu oğlana, oğlan uşağına ana daha yaxın olur onun dərdini. Sərini bilir də və hər zaman fikir vermişəm ki, ya, və oğul da anaya daha çox bağlı olur. Yəni, mən bu ayrılığı, bu çətinliyimə başa düşürəm. Çünki belə bir övladı itirmək daha çətindir. Çünki həm, necə deyim sizə, insanların sevdiyi bir bəndə, Allahın sevdiyi bir bəndə. Yəni, bu insan yalnız xalq üçün iş gördü. Yəni, elə bir sözlər yazdı, elə bir, həqiqətən izləyirəm mən özümdə. Adam o baxdıqca deyirsən ki, bu, yəni bu insan, Allah gönə vergi verib bu insana. Bibi, Allah sizə can sağlığı versin. Allah sizi var eləsin. Allah sizi qorusun. Biz sizin qulluğunuzdayıq. Biz sizin övladlarınız. Yəni, belə necə deyim sizə, hər bir qapı siz üçün açıqdır. Allah qorusun sizi. İnşallah o adını qoyduğunuz Aydın bu balaca balamızın inşallah toyuna gələk, şad gününə gələk inşallah. Onun adını yaşatsın. Belə bilirsən, toçun Aydındır. Kopya oxşuyor. Doğrudan bebe. Öyle bir gözleri, sifeti aydındır kopya. Allah saxlasın bebe. İnşallah onun şad gününə gələk. Onun şad gününü görəsiz inşallah. Var olun. Bəli, əziz tamaşaçılar, bu günləri dəyərli qardaşımız, dəyərli sənətkar, dəyərli Qəzəlxan, söz ustadı Aydın Xırdalanın ocağındaydıq. Birimizlə, onun valideynliyilə, anasıyla görüşdük. Yəni, elə bir şair itirdik ki, elə bir qəzəlxan itirdik ki, illər boyu, əsrlər boyu yaşayacaq onun adı. Allah Aydın qardaşımıza rəhmət eləsin. Əziz tamaşaçılar, hal-hazırda Aydın qardaşımızın məzarı üzərinə gəldik. O da Xırdalan qəsəbəsində yerləşir və istərdim ki, elə qardaşı danışsın və özünü təqdim eləsin. Hər vaxtın xeyir, əziz qardaşım. Hər vaxtınız xeyir olsun. Hoş Allah önlərinizə rəhmət eləsin. Allah rəhmət eləsin, qardaşım. Quliyev Ziya Hacıoğlu. Aydın balcı qardaşı. Balcı qardaşı. Biyalar bir vurguladı ki, ailədə dörd nəfərsiz də. Balcı qardaşım mənim. Həm balcı qardaşsız siz. Xatirələriniz, Aydın qardaşımızla xatirələriniz, yəqin qardaş daha yaxın olub və bilir də. Xatirələrimiz çox olub Aydın, hələ evdə. Dəfələrlə olub, toylarda bir yerə gedib gəlmişik, evdə də. Bütün günü xatirələrimiz çox olub bizim. Toylar siz aparırdınız da Aydını? Bir müddət mən getdim, gəldim yanında Aydınla. Az bir müddət, 2-3 il belə də. Yəqin, əl yazmalarını görürdünüz də hər dəfə? Hamısına, var evdə də əl yazmaları, qalıb evdə də olsun. Öyüd nəsiyyətləri olurdu da sizə də? Çox. Hələ pasiyan hələ bizə öyüd nəsiyyət verirdi. Allah zəhmət eləsin. Yaxşı qardaş olun. Bayaqlar bibi vurğaladı ki, yəni sizi din tərəfə, dindarlığa, yəni İslam dininə yönləndirdi. 98-ci ildən bizə hələ namazı zadı, ərəb dinini, Quranı zadı başa salırdı, örgədirdi. Maşallah. Və məsciddə eşitmişəm ki, azan, səsləndirir. Məsciddə işləyib eləyib, bəli. Axund Azərlə də yaxınlıq olub, tələbəsi olub. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Çox insanlar gəlib gedir, yəqin, xildallar. Gəlir nə, hər məzarında çox adam gəlir gedir. Çünki biz görürük. Çox gəlib gedən çoxdur. Və bibi bayaqlar bir məsələni də vurğuladı ki, yəni istərdi ki, kasetlərdə onun meyxanları var. O üzə çıxsın, YouTube-a yerləşdirilsin. İndi o 8-də yəqin işlər görürsən də inşallah. İnşallah, yaxşı olacaq. Çalış ki, o videoları çıxadasan üzə, hamı izləsin. İnşallah. Allah rəhmət etsin, qardaşım. Allah rəhmət etsin. Allah sizə can sağlığı. Əziz çəkib gəlmişsiniz, çox sağ olun. Borcunuzdur. Ələdalətli təqdim edir.